qonağı balıq istəyənin bir ayağı dənizdə gərək. Ona görə də bu dəfə bax havası dənizdə nəsməyə başladı. Səni qonaq çağırmışam, gəl nə olacaq yeyib Allahın şükür elə də. Yoxsa mən balıq buğulaması istəyirəm. Müğənni Səyyad Əlizadə elə dənizdən bir-bir qonaqlarına iş buyurdu. Bu şov biznesdə olan insanlar var ha. Burada çoxdur, görəsən qurt yoxsa onlarda. Vallahi onların elə qurtları çoxdur məncə. Odur ki, bazarlıq qaldı birinin. Toxtala. Yemək bişirmək də digərinin ümidinə. Evdəkilər bəlkə dindi baxırlar, deyirlər bu qıza evdə iş gördürə bilmirik. Yaxşı gedib çəkilişlərdə işləyə bilir. Zarafat dolu. Elə sevinirəm ki, Səyyad müəllim bu günləri qonaqları burada narazı gedəcək. Musiqili. Bax havası. Şənbə günü saat 17-də Xəzərdə.